Milli Məclisin növbəti plenar iclası keçirilir. İclasın əvvəlində millət vəkilləri Ali Məhkəmə, Bakı Apellyasiya Məhkəməsinə yeni hakimlərin təyin olunması, eləcə də bir sıra instansiya məhkəmələrinin, hakimlərinin vəzifəsindən azad olunması məsələsini müzakirə edədilər. Milli Məclis sədrinin birinci müavini, Parlamentin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin sədri Əli Hüseynli Azərbaycanda keçirilən məhkəmə islahatları barədə danışdı. Eləcə də Prezident İlham Əliyev tərəfindən təqdim olunan hakimlərin siyasi ilə millət vəkillərini tanış elədi. Çox sağ olun, hörmətli Sahibə xanım, hörmətli millət vəkilləri. Qeyd olunduğu kimi, möhtərəm cənab Prezident tərəfindən konstitusiyaya müvafiq olaraq və Məhkəmə Hüquq Şurasının təklifləri nəzərə alınmaqla Ali Məhkəmənin və Bakı Apellyasiya Məhkəməsinin hakimlərinin vəzifəyə namizədliyi irəli sürülmüş və bu təqdimat Milli Məclisə göndərilmişdir. Qeyd etməliyəm ki, Hüquq Siyasəti və Dövlət Quruculuq Komitəsinin geniş iclasında hakimlərin özlərinin iştirakı ilə ciddi müzakirələr keçirilmiş. Müzakirələrdə son dövrdə məhkəmə hüquq islahatları çərçivəsində görülən işlər barədə məlumat verilmişdir. Eyni zamanda komitə üzvləri mövcud vəziyyət, hakim korpusunun fəaliyyəti, problemlər, islahatların gələcəyi ilə də bağlı qarşılıqlı fikir mübadiləsi aparmışlar. Hörmətli həmkarlar, cənab prezidentin məhkəmə hüquq islahatlarının dərinləşdirilməsi haqqında məlum fərmanının icrası ilə bağlı son dövrlər 40-dan çox yeni normativ akt layihəsi hazırlanmış, onların bir çoxu artıq Milli Məclis tərəfindən qəbul edilmişdir. Eyni zamanda ölkəmizdə bu dövr ərzində 12 yeni məhkəmə yaradılmış, yeni komissiya məhkəmələri artıq bu il yanvar ayının birindən fəaliyyətdədir. Həmçinin hakimlərin təminatının yaxşılaşdırılması ilə bağlı da qanunvericiliyə dəyişikliklər edilmişdir. Hakim ştatların sayı 200 vahid artırılmış, artıq hakimlərin seçilməsi prosesi davamlı xarakter alır və fasiləsiz seçimin aparılması proseduru yaradılmışdır. Eyni zamanda vahid məhkəmə təcrübəsinin yaradılması ilə bağlı qanunvericiliyə mühüm dəyişikliklər edilmişdir parlament tərəfindən və Ali Məhkəmənin qarşısında mühüm vəzifələr qoyulmuş. Artıq monitorinqlərin aparılması qaydası da Məhkəmə Hüquq Şurası tərəfindən qəbul edilmişdir. Hörmətli həmkarlar, sizlərə hakimliyə namizədlərin tərcüməyi halları təqdim olunmuşdur. Onlar özləri də parlamentin iclasında iştirak edirlər. Mən isə sizlə bu məlumatları ümumiləşdirib təqdim etmək niyyətindəyim. Hal-hazırda Ali Məhkəmədə 41 hakim ştatı mövcuddur. Bir sıra hakimlərin son yaş həddinə çatması ilə əlaqədar Ali Məhkəmədə 9 hakim vakant ştatı yaranmışdır. Bununla əlaqədar hakim korpusunun tərkibi prinsipal olaraq öyrənilmiş, qiymətləndirilmiş və Ali Məhkəməyə apellyasiya instansiyası məhkəmələrinin ən nüfuzlu hakimlərinin təqdim olunması təklif edilmişdir. Beləliklə, Kəmalə Abıyeva, Zaur Əliyev, Vüqar Həsənov, Abiddin Hüseynov, İsmail Xəlilov və Eyşad Şamayev, onlar Bakı Apellyasiya Məhkəməsinin hakimləridir. Ali Məhkəməyə təqdim olunurlar. Eyni zamanda Gəncə, Sumqayıt, Şirvan Apellyasiya Məhkəmələrinin hakimləri müvafiq olaraq İsfəndiyar Şəfiyev, Agil Abbasov və Ələsgər Novruzov. Eyni zamanda Bakı Apellyasiya Məhkəməsinin də möhkəmləndirilməsi məqsədi ilə öz ərizələri nəzərə alınmaqla 4 hakim Ali Məhkəmədən Bakı Apellyasiya Məhkəməsinə təyin olunmaları təklif olunub. Hesab edirəm ki, bu rotasiyanın özü də əhəmiyyətlidir. Ali Məhkəmənin hakimləri Qürbət Əskərov, Vəfəddin İbayev, Akif İskəndərov və Əli Seyfəliyevin gələcəkdə Bakı Apellyasiya Məhkəməsində fəaliyyətlərin davam etdirilməsi təklif olunmuşdur. Ali Məhkəmənin bir hakimi isə öz ərizəsi əsasında birinci instansiya məhkəməsinə keçirməsi təklif olunur. Bu hakim Aslan Kəlbalıyevdir. Hörmətli həmkarlar, qeyd etmək istəyirəm ki, Aslan müəllim öz səhhəti ilə bağlı bir müraciət etmişdir. O, uzun illərdir Ali Məhkəmənin çox nüfuzlu hakimidir. Eyni zamanda Məhkəmə Hüquq Şurasında da Ali Məhkəməni təmsil etmişdir. Amma səhhəti ilə bağlı birinci instansiya məhkəməsində keçirməsini
tövsiyə təklif olunmuşdur və onun gələcəkdə hərbi məhkəmədə, yəni iş yükü az olan məhkəmədə çalışması nəzərdə tutulur. Üçüncü vacib element üzərində dayanmaq istəyirəm, namizədlərlə bağlı. Hörmətli millətvəkilləri, bildiyiniz kimi məhkəmələr və hakimlər haqqında qanunun 93-cü maddəsi hüquq sahəsində nüfuza, 20 illik iş təcrübəsinə və mənəvi keyfiyyətlərə malik olan şəxsin birbaşa yüksək hakim vəzifəsinə təyin olunmasını nəzərdə tutur. Üç nəfər hakimiyyət namizəd məhz belə şəxslərdir. Onlardan birincisi Çingiz Əskərov, hal-hazırda Prezident Administrasiyasında sektor müdürüdür, insan hüquqları müdafiəsi məsələsi üzrə sektor müdürüdür. Bilirəm ki, hörmətli həmkarlarımız da onu tanıyırlar, o bir sıra parlament dinləmələrində iştirak etmişdir. Hal-hazırda Azərbaycanın Avropa İnsan Hüquqları Məhkəməsində də səlahi nümayəndəsidir. İkinci Bəhram Qəribov, o hal-hazırda Ali Məhkəmədə şöbə müdürüdür, amma əvvəllər Konstitusiya Məhkəməsində hakim olmuşdur. Və nəhayət Bəhman Məmmətli, o əvvəllər Ədliyyə Nazirliyində və uzun illərdir 2001-ci ildən başlayaraq Prezident Administrasiyasında hüquqşünas kimi müxtəlif vəzifələrdə və müxtəlif şöbələrdə çalışmışdır. Bax, bu üç hakimiyyət namizəd isə Məhkəmələr və Hakimlər Hüquqları Qanununun 93-cü maddəsinə uyğun olaraq təyin olunmaları nəzərə tutulur. Dördüncü, hörmətli hakimlər, qeyd etmək istəyirəm ki, artıq mən məruz etdim. 6 hakimin Bakı Apellyasiya Məhkəməsindən Ali Məhkəməyə təyinatı ilə əlaqədar vakant yerlər yaranır Bakı Apellyasiya Məhkəməsində və mövcud vakansiyalar nəzərə alınaraq Bakı Apellyasiya Məhkəməsinə əlavə hakim kadrlarının təyin olunmasından ötürü birinci instansiya məhkəmələrində, yəni Bakı şəhərinin birinci instansiya məhkəmələri, rayon məhkəmələrində çalışan və nüfuzlu hakimlərimizin Bakı Apellyasiya Məhkəməsinə irəli çəkilməsi təklif olunur. Bunlar Bakı şəhərinin müxtəlif rayonlarında hakim kimi çalışan Rəşad Həsanov, Ramin Qurbanov, Emin Mehdiyev, Ziya Şirinov və Anar Tanrıverdiyevdir. Bir misal çəkə bilərəm ki, hakimliyə namizədlər arasında, misal üçün Ramin Qurbanov, o uzun illərdir həm də Avropa Şurasında, Avropa Şurasının müxtəlif orqanlarında SPEC-də ekspert kimi çalışır. Yəni bu dərəcədə tək ölkəmizdə yox, ölkəmizdə Kanada da nüfuz olan hakimliyə namizədlərdir. Və nəhayət 5-ci element, bildiyiniz kimi cari ilin yanvar ayından məhz bizim qəbul etdiyimiz qanunlar əsasında inzibati və kommersiya məhkəmələri fəaliyyətə başlamışdır. Onların tərkibinin bu sahələrdə xüsusi biliklərə malik olan şəxslərlə komplektləşdirilməsi təklif olunur. Buna görə də apellyasiya məhkəmələrində xüsusi təcrübəyə malik olan 3 hakim təklif olunur ki, vəzifələrindən azad olunsunlar, amma gələcəkdə onların bir daha vurulamaq istəyirəm, inzibati və kommersiya məhkəmələrində fəaliyyəti nəzərdə tutulur. Bugün bizim qəbul etdiyimiz qərar onların bu tutuları vəzifədən azad olunmasıdır. Onların gələcək təyinatları isə birinci instansiya məhkəməsində nəzərdə tutulduğundan, çünki artıq məhkəmə hüquq şurası təklif vermişdir, möhtərəm cənab prezidentin fərmanı ilə həyata keçirəcəkdir. Bunlar Bakı, Şirvan və Şəki Apellyasiya Məhkəməsinin hakimləri müvafiq olaraq İlham Əhmədov, Fehruz Abbasov və Mübariz Hüseynovdur. Hörmətli həmkarlar, bir daha bildirmək istəyirəm ki, komitənin iclasında bu məsələlər çox geniş müzakirə olunmuşdur. Məlumat üçün bildirmək istəyirəm ki, Məhkəmə Hüquq Şurasında parlamentin təmsilçisi hörmətli Ziyafət Əmrəm Əskərovdur. Bütün bu müzakirələrdə demək istəyirəm ki, parlament bu və digər formada aktiv iştirak etmişdir. Əminik ki, ölkəmizdə həyata keçirilən islahatların vacib elementi olan məhkəmə hüquqi islahatlarına hakim korpusuna edilən bu yeni təyinatlar müsbət təsiri göstərəcəkdir. Sizlərdən cənab prezidentin təkliflərini dəstəkləməyi və hakimiyyə namizədlərə səs verməyi xahiş edirəm. Çox sağ olun. Milli Məclis sədrinin birinci müavini Parlamentin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin sədri Əli Hüseyninin təqdimatından sonra söz deputatlara verildi. Onlar Azərbaycanda həyata keçirilən məhkəmə istatlarını yüksək qiymətləndirdiklərini bildirdilər. Bununla belə deputatlar arasında bəzi hallarda hakimlərin ədalətsiz qərarlar qəbul etdiyini deyənlər də oldu. Məmurların hakimlərdən sui-istifadə eləməsi Biləsuvar nümunəsi gətirildi ki, Biləsuvar rayon icra hakimiyyətinin sabiq başçısı Mahir Quliyev vətəndaşların torpaq sahələrini məhz məhkəmə qərarları ilə onların əlindən alıb.
Bundan sonra səs vermə keçirildi və siyahı tamamilə tam olaraq təsdiqləndi və beləliklə Ali Məhkəməyə, Bakı Apellyasiya Məhkəməsinə yeni hakimlər təyin oldu. Bundan başqa bir neçə hakim vəzifəsindən azad edildi. Milli Məclis fəaliyyətini davam etdirir. Siz isə realı izləməkdə davam edin.